Böyüklerin turnirinde ise böyle bir 18, mehdudiyet koyulmuyor. Ancak veteranlarda da olmaz. Yani veteranlar da var. Ve Fikret Mehmet qeyd etmək istəyirəm ki, artık növbəti ildən biz para Alpaqut yarışlarında keçirəcəyik. Artık burada bununla bağlı komandalar, yani xarici ölkələr. Yani siz baxın ki, inkişafın hansı mərhələsindəyik ki, artık ölkələr tərəfindən bu müraciətlər də var para Alpaqut idman növünün də keçirilməsində. Müxtəlif kaçut sistemində olsun və s. idman növlərində. Beləliklə, döyüş başa çatır. Türkmenistan idmançısı Bayram Murad, Alamuradov qalib gəlib. İndi isə meydana Azərbaycan və Türkiyə idmançıları dəvət olunacaqlar. Siz bir qədər əvvəlki döyüşdən fragmentlərin təkrarını görürsünüz. Hər iki idmançı bir-birinə layiq rəqib təsiri bağışlayırdı. Bəli, bəli. Və onların hər birinin qələbəsini gözləmək mümkün idi. Bəli, bəli. Alamurad. Bak, gördüğünüz gibi fənd attığına göre artık hakimin peşekarlığını da gördünüz, onu her dərhalını gördü. Yani bak, bu hakimlerimiz, bu cür peşekar hakimlerimiz sayesinde bu bütün bunların hamısı güzel. Döyüş təlimi inkişaf yolunu keçir. İndi İbrahim Məmmədov ve Mətəxan Ağqoç yarış meydanına dəvət olunurlar. Artık her iki idmançı hakimin işarəsini gördünüz, hakim yenə də dərhal müdaxilə etdi. İndi isə artıq növbəti döyüş. Azərbaycan idmançısı qırmızı, Türkiyə alpaqutçusu isə göy başlıqda çıxış edir. Artıq onu da deyim ki, Türkiyə idmançıları artıq 2 ildir çox fəal şəkildə başlayıblar alpaqutu belə deyək, inkişaf etdirdiyini görürəm. Çox güclü zərbələri müşahidə etdik. Yəni burada zərbənin gücündə də heç bir məhdudiyyət qoyulmur. Bəli, bəli, bəli. Ümumiyyətlə, Fikrət müəllim, qeyd etmək istəyirəm ki, burada əgər o gördünüz mü, hakim necə dərhal verdi? Çünki baş getdiyi zaman artıq hakim dərhal verir. Yəni hər zərbiyə hakim xal vermir. Və Azərbaycan idmançısının üstünlüyü açıq-aşkar özünü göstərir. Bəli, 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 bəli. Xüsusilə də başa vurulan zərbələr çox effektli alınır. Bəli. Və belə geçsə, bəlkə də nokaut da mümkün ola bilər. Mümkün də artıq demək olar ki, idman. Sadəcə olaraq Fikrət müəllim, gördüyünüz kimi əks tərəf idmançı yəni dayanmır. Dayanmadığına görə biz orada haransa bir döyüşü saxlamaq olmaz. Çünki orada dayandığı halda əgər knockdown vəziyyəti yarana bilər. Yox, əgər hətta baş getsə belə, orada bir xal verilir, amma döyüş davam edir. Yox, əgər baş getsən, getdikdən sonra idmançı büdürüyürsə və dayanma özünü göstərirsə, meyillilik olursa artıq həmən dəqiqə biz açar. Yəni üçüncü xalı artıq tətbiq edirik. Döyüş dayandırılıb. Bəli, orada idmançının demək əlcəyi, belə deyək, əl geyimi. Qaydadan bəli, çıxdığı üçün hakim onu müşahidə edir, dayandırır döyüşü həmin dəqiqə. Mübarizə davam edir. Və yenə də bəli, gördünüz hakim yenə də saxlayır, artıq zərbələr endirdi və dedim ki, bəzən belə məqamlarda hakim təşəbbüsü öz üzərinə götürüb döyüşü tamamilə saxlaya bilərmi? Yəni qalibi elan eləmək olarmı? Çünki açıq-aşkar üstünlük zamanı belə məqamlar digər idman növlərində çoxdur. Bəli, Fikrət müəllim, qeyd etmək istəyirəm ki, orada 2 dəqiqə vaxt gəlir. 2 dəqiqə ərzində əgər 6 bal toplanırsa artıq qalib müəyyən olunur. Ona qədər əgər qalib xalı müəyyən yoxdursa döyüş davam etdirilməlidir. O halda ki, əgər tam qələbə yoxdursa, bəli. Amma İbrahim Məmmədovun üstünlüyü, bəli, açıq-aşkardır. Və yenə də yaxın məsafədə. Bəli, bəli. Artıq idmançılar qurt çevrəsində olduqları üçün artıq bu tətbiq olunur. Döyüş, gördünüz ki, hakim artıq döyüş idmançının döyüşə bilmədiyini göstərərək artıq qalibi müəyyən edir. Siz dediyiniz kimi, artıq hər şey hakimin əlindədir. Tam qələbə elan olunur. Bizim hal-hazırda hakimlərlə heç bir əlaqəmiz yoxdur, amma siz nə deyirdinizsə orada gördünüz ki, hakim onu tətbiq elədi. Çayma sistemində Gürcüstan və Ukrayna idmançılarının döyüşü başlanmalıdır. Luka Bagaradze və Yevgeni Kudeli. Hər iki idmançı əvvəlcə hakimləri, bir-birlərini, tamaşaçıları salamlayırlar və bu da əlbəttə çox mühüm məqamlardan biridir. İdmançıların hər halda çox kəskin rəqabət şəraitində yenə də nizam-intizam, nəzakət,
kimi keyfiyyətləri unutmamasını. Bəli, bəli. Tamamilə doğru. Luka Bagaradze qırmızı, Yevgeni Kudeli göy başlıqda çıxış edir. Hal-hazırda tatamda. Məsələn, mən istərdim bu məqama toxunaq. Aypara və Batur. Yəni Batur Bahadır demək. Bahadır deməkdir. Aypara caymaz. Bəs bu bizim Naxçıvanların belə bir ləhcəsi var. Deyir caydı, yəni qorxdu. Bu da caymaz, yəni qorxmaz mənasında olan. Bəli. Mənasında, bəli. Aypara isə o Aypara texnikaları olduğu üçün, Ayşə texnikaları daha çox olduğu üçün orada Aypara formasında. Ona görə onun adı Aypara. Yarım dairə. Bəli. Fikrət müəllim, bundan əlavə burada əlifba sırası da var. Aypara A, Batur B, caymaz C, daha sonra qurşaq G və sonra K kaçut sistemi. Yəni bunlar hamısı düşünülmüş şəkildə bunlar həyata keçirilib. Yəni burada təsadüfi heç bir məqam heç bir şey. Yoxdur. Bəli, bunlar hamısı çox düşünülmüş, fəlsəfi cəhətdən əsaslandırılmış bəli məqamlardır. Bəli, görüşün əvvəlində. Hər halda bu döyüş də çox böyük maraq doğurur. Yəni, Türk xalqlarının döyüş sənətini digər ölkələrin nümayəndələri necə qəbul edirlər? Ümumiyyətlə, biz çalışırıq ki, burada xarici ölkə komandaları olsun, xarici dövlət nümayəndələri olsun, biz bunlara biraz ümumiyyətlə həssas yanaşaq. Yəni, burada biz əsasən bir mədəniyyətin paylaşmasını ortaya qoymuşuq və o mədəniyyət içərisində də döyüş sənətinin içərisində olan yüksək texniki keyfiyyətləri olaraq aşılır ki, yəni bizdə belə bir belə deyək, texniki göstəricilər var, texniki yüksəliş var və siz özünüzü... Bəli, siz özünüzü bizlə bərabər bir komandada, yəni inkişaf etdirmiş ola bilərsiniz. Yəni bu da son məqamda bir qədər əvvəl açılış mərasimində də qeyd olunduğu kimi ayrı-ayrı xalqlar arasında, ayrı-ayrı mədəniyyətlər arasında həmrəyliyə gətirib çıxarıb məqamlardır. Bəli, ümumiyyətlə, Fikrət müəllim, bu amillərə çox diqqət yetirmək istəyirəm ki, bəzən bir insanlar deyir ki, axı bu alpaqut döyüş sənəti Türk dünyasına məxsusdur, burada başqa ölkələrin nə əgər var? Əgər elədirsə, judo yaponlara məxsus döyüş əlimi. Onda niyə burada var? Və yaxud ki, bəli, bu, biz belə deyək də, aşırı bir milliyyətçilik duyğuları ilə bu məsələyə yanaşmırıq. Biz insani duyğularına yanaşırıq və biz bu idman vasitəsi ilə xalqların dostluğunu həyata keçirdirik. Xalqların dostluğunu, onların bir-birinə sevgisini. Yenə də çox güclü zərbə. Bəli. Yevgeni Kudeli, Ukrayna idmançısı, Nasir üstünlük qazanır. Ona xal verilib. Bəli. Və qələbə elan olunur. Beləliklə, Ukrayna alpaqutçusu qalib gəlir. Azərbaycan idmançısı Şahin Abbasov və Gürcüstanlı Caba Krişnadze arasında döyüş başlanır. Bir qədər əvvəl biz Gürcüstan idmançısı Bagaradzeni gördük. İndi isə komanda yoldaşı Krişnadze, yəni ki, öz komandasına ilk qələbəni qazandırmağa çalışacaq. Amma Şahin Abbasov da hücum üslubunda döyüşüb. İdmançılar çox tez-tez, yaxın məsafədə həm əl, həm də ayaq zərbələrindən istifadə edirlər. Çünki buna məcburdurlar, Fikrət müəllim, onlar qurt çevrəsində döyüşür, o baxımdan. Burada əgər çevrədən kənara çıxsalar deyəcəm. Bəli, o zaman əgər qaçaraq, yəni qorxaraq çıxırsa, yəni orada o şeylə amillər nəzərə alır, döyüşə yox. Hər hansısa bir çəkilərək oradan çıxacaq. Çünki burada mübarizədən yayınmaq. Bəli. Çünki burada məsəl üçün kickboxing kimi və digər məsəl üçün ayaqüstü döyüş növləri kimi, yəni ringdə sərbəst hərəkət mexanizmi yoxdur. Məhdud səviyyədə çərçivə var burada ki, o çərçivə içərisində artıq öz gücünü nümayiş etməlisən. Yəni idmançılar həmin ağ zolaqdan göy zolağa çıxdıqda çalışmalıdırlar ki, yenidən geriyə qayıtsın. Bilərəkdən çıxıb, yəni belə deyək də, manevr etmə imkanına sahib deyillər. Ancaq döyüşə olar. Şahin Abbasov əvvəlki kimi. Məsələn, keçməyə daha çox meyilli. Bəli, bəli. Məsələn, Fikrət müəllim, görmüsünüz boksda, kickboxingdə məsələn idmançıların bəziləri manevr eləyərək, məsələn, ringə yaxınlaşır, ringə söykənirlər və s. özləri qəsdən idmançını çəkirlər və s. Bu taktiki hərəkətlər bəzi məqamlarda ringin kanatlarından yay kimi də istifadə edirlər. Bəli, alpaqutda bu kimi şeylər yoxdur. Burada konkret məhdud bir sərhəd var. Yəni, konkret olaraq idmançıdan döyüş tələb olunur. Döyüş tələb olunur, bəli. Konkret idmançıdan döyüş tələb olunur, tamamilə doğrudur.
gördüyünüz kimi yaxın məsafədən belə o zərbələri atmağa imkan var. İdmançılar da məhz o çərçivədə, yaxın çərçivədə döyüş üslublarını təlimdə həyata keçirdilər ki, onlar qələbə qazansınlar. Mübarizə davam edir və yenidən Şahin Abbasov hücumdadır. Jaba Krişnadze isə geri çəkilir və hakim indi yenidən qalibi elan edir. Vaxt başa çatdı və xal hesabı ilə Gürcüstan idmançısı qalib gəldi. Yenə də Azərbaycan və Gürcüstan komandalarının üzvləri meydana dəvət olunur. Ramal Əsədov qırmızı başlıqda, Yoro və Luka Kutkaradze Gürcüstan göy başlıqda, Çoro. Və hakim işarə verən kimi hər iki idmançı hücuma çıxıdı. Bir-birinin üzvünə atılır və biz qarşılıqlı zərbələri müşahidə edirik. Bəli. Ramal Əsədov üstünlük qazanmağa çalışır. Ancaq baş getmir, fikirətməm. Gördüyünüz kimi orada baş yuxarı qalxmır deyə hakim heç bir sinə vermir. Çünki zərbə burada önəmli daşımır. Məsələn, yəni burada idmançı qamətli düz saxlamalıdır. Əsas məsələ bundan ibarət. Fikirətməm, digər idman növlərində 4 dənə hakim olur. Onlar xalları deyil də, onlar atılan zərbələri hesablayırlar. Hansı zərbələr atıldı və keçdi və s. Burada zərbə keçə bilər, amma konkret tərpətmirsə, reaksiya vermirsə idmançı, o xal düşmür. Ona görə də tam dəqiq oturmalıdır. Görürsünüz nə qədər zərbə vurur, amma o zərbələrin biri də yəni keçir. Əsasən əlcəklərə rəqib. Ancaq indi gördüyünüz kimi keçdi artıq zərbə, ona görə də Ramal Əsədov xal qazanır. Yenə də hücumdadır. Və belə bir təsəvvür yaranır ki, hər iki idmançı heç nəyin fərqinə varmır. Onları yalnız hücum maraqlandırır. Bəli. Alpaqutun məhz qaydalarında fərqlilik də məhz bundadır ki, bilavasitə tam oturan zərbələrə xal verilməlidir. Yəni, hər hansısa bir zərbə keçdirsə... Yəni, ötəri səthi zərbə olmamalıdır. Bəli. Rəqib bu zərbəni hiss eləməlidir. Bəli, fikirət mənim, ümumiyyətlə, digər döyüş növlərindən Alpaquta axın var, bilirsiniz ki, bununla bağlı da məhz müəllimlər birinci mərhələdə ilk Alpaqutdan tanış olanda məhz bundan şikayətlənirlər. Amma biz onları başa salandan sonra onlar artıb bir müddət idmançlarını hazırladıqdan sonra əsas burada olan qaydalara mənimsəyirlər. Daha bir xal Gürcüstan idmançısı fən tətbiq etdi. Bəli. Yəni, rəqibini ayaq zərbəsi ilə bir dənə də vurdu, gördünüz ki. Yenə də bu dəfə Ramal Əsədov fərqlənir və indi hər iki idmançı artıq ayaq fəndlərinə üstünlük verməyə başlayır. Yenə də Gürcüstan idmançısı xal qazanır. Bəli. Bəli, artıq hakim görüşü dayandırır. Beləliklə, Luka Kutkaradze qalib gəlir. Caymaz sistemində növbəti mərhələyə çıxır. Bəli, indi isə Qurşaq sistemində döyüşlər keçirilməlidir. Bəli. Fragmentlərin təkrarını görürsünüz. Bəli, hər iki idmançı fəal idi. Xüsusilə də Ramal Əsədov mübarizənin əvvəlində hücuma çox meyil göstərirdi. Amma Luka Kutkaradze döyüşü sabit keçirir və son nəticə də elə Gürcüstan idmançısı üçün uğurlu alınır. Və nəhayət Qurşaq sistemi. Burada adından da göründüyü kimi idmançılar bir-birlərinin kəmərlərindən də yapışa bilərlər. Kəmərdən tutandan sonra qaydalara görə 5 saniyə gözləmək mümkün. Bəli. Yəni, bundan sonra artıq hökmən hər hansı bir fəndi tətbiq eləmək lazımdır. Bundan sonra o ola bilər ki, idmançı qurşaqdan əlin çəkməsin. Yəni, kəmərdən bıraxmasın. O, onun işidir. Əgər kəmərdən fənd edirsə, o iki xal qazanır. Yəni, burada artıq zərbələrə icazə verilmir. Xeyr, bu artıq qurşaq sistemindən... Ancaq güləş sistemidir. Bəli, bəli. Yəni, başqa sözlə burada qraplingində müəyyən elementlərini görmək mümkün. Bəli, mən indi bu döyüş sistemi ilə bağlı bir xüsusi bir şərh vermək istəyirəm. Burada gördüyünüz kimi, atma fəndləri çapandan da tutub ata bilər, yerdə sındırıcı boğucu da eləyə bilər. Hətta çapandan tutmayıb da, ayaqdan da tutub müxtəlif, məsəl üçün, sərbəst güləş fəndləri
yerlərdə yerinə bitər. Hətta sumo kimi itəliyib çıxarda da bilər orada. Və eyni zamanda da bəli gördüyünüz kimi tam tətbiq eləmiş, tam qələbə artıq idmançı. Yoro idmançısı bəli. Bəli, Əliyev İlqar Abdullayev bəli. Bu görüşdə qalib gəldi. Qırğızistan idmançısı üzərində qalib gəldi. Akum Almaz Qırğızistan idmançısı. Bəli. Azərbaycan döyüşçüsünün kəndinə məruz qaldı. Bəli, Qırğızistan idmançısı bəli qalib gəldi burada. Çox perspektivli bir fəntik tətbiq elədi. 55 kilogram çəki dərəcəsində daha bir döyüş başlanıb. Tapdıq Pənahzadə qırmızı kəmər və Rusiya döyüşçüsü Sədullah Abbasov göy kəmərdə. Maraqlı görüş olacağı gözlənilir və mübarizənin əvvəlində Rusiya idmançısı parter vəziyyətində fənd tətbiq eləməyə çalışır. Amma Tapdıq Pənahzadə axıra qədər müqavimət göstərir və belə bir vəziyyətdə həm sərbəst güləş, həm cüddo, həm milli güləşin ayrı-ayrı elementlərini müşahidə eləmək mümkündür. Yəni, burada ağrıdıcı fəndlərdən də idmançılar tez-tez istifadə edirlər. Bir qədər əvvəl də biz Almaz Akunun belə bir fəndlə qalib gəldiyini gördük. Mübarizə davam edir. İdmançılar yenə də bir-birinin qurşağından yapışır. Bəli, hər belə deyək, döyüş belə deyək, prosesi yekunlaşanda təzənən qayıdışda yenə də qurşaqdan tuturlar. Tapdıq Pənahzadə parter vəziyyətində üstünlük qazana bilər. Lakin Sədullah Abbasov Rusiya komandasının üzvü indi parter vəziyyətində hücuma başlayır. Amma hiss olunur ki, Tapdıq Pənahzadə belə bir vəziyyətdə qətiyyən çəkinir və müdafiə olunur. İndi isə ağrıdıcı fəndə keçmək olar Sədullah Abbasov. Fəndi tətbiq eləməyə çalışdı, amma Tapdıq Pənahzadə dərhal saxla. Vay. Qolu bu vəziyyətdən çıxsa da növbəti hücumda Sədullah Abbasov yenə də ağrıdıcı fəndi tətbiq edə bildi. Bəli. Beləliklə idmançının qolu az qalmışdı. Gördünüz, çox təhlükəli bir vəziyyətə vəziyyət yaranmışdı. Yəni burada zədə almaq da mümkün idi. Bəli, zədə ala da bilərdi, amma yaxşı qurtardı bu vəziyyətdən, çünki belə belə dinamik vəziyyətlər var. Hətta ki, yəni zədələnmə istisna deyil. Yəni, hazır olmaq lazımdır. Bəli, ümumiyyətlə zədədən qorunmağın bəli, da öz texnikası var. Bəli, bəli. Fikrət Məhəmməd, ümumiyyətlə biz çalışırıq ki, bizim yarışlarda ciddi zədələr olmasın. Bunun üçün qoruyucu texnikalardan tutmuş, qoruyucu ləvazimatlara qədər çox yüksək səviyyədə hazırlaşırıq. Ancaq buna baxmayaraq, burada iştirak edən hər bir idmançının belə sağlamlığı bizim üçün önəmlidir. Ona görə də belə bir vəziyyətdə bizim özümüz də belə deyək, gördüyünüz kimi baxın, gördünüz necə təhlükəli bir bəli vəziyyətə yaranmışdı. Bəli. Gol sınığı da ola bilər. Ola bilərdi, yəni. Amma çox yaxşı qurtardı. İndi isə Əliyar Əliyev Azərbaycan idmançısı qırmızı kəmərdə və Ananəpəs Səlim Nəpəsov Türkmənistan idmançısı. Bəli. Göy kəmər bağlayıb. Bu isə artıq uşaqlar arasında keçirilən bəli, az yaşlılar arasında görüşdü. Və yeri gəlmişkən yaş məsələsinə toxunduq. Ümumiyyətlə Alpaqutla hansı yaşdan məşğul olmaq tövsiyə olunur? Ümumiyyətlə nəzərə alsaq ki, biz Alpaqut döyüş sənətini qədim türk döyüş fəlsəfəsi üzərində qoymuşuq. Türk döyüş sənətində, ümumiyyətlə savaş sənətində, hərb sənətində uşaqlar belə deyək, doğulduğu andan artıq döyüşə meyilli olurlar. Evet. Ancaq
məsəl üçün 2 yaşlı uşağa ox atmaq öyrədilmişlər, güləş tutmaq öyrədilmişlər. 4 yaşmaq öyrədilmişlər. Bəli, 4 yaşında uşaq artıq qoyunun üstündə siçana ox atırmış. Yəni 6 yaşında tamam fərqli atın üstündə və s. Yəni ona görə 14-15 yaşlı uşaqlar artıq döyüşlərə gedir, döyüşlərə qatılırdı, ovlara gedirdi. Biz də o fəlsəfə ilə məhdudiyyət yoxdur. Məhdudiyyət yoxdur, ancaq idman qaydalarını nəzərə alsaq və hal-hazırda sivilizasiyanın başqa bir formada inkişaf etdiyini nəzərə alsaq, biz təbii ki 4-5 yaşdan uşağı idmançıları götürürük. Çünki burada sümüyün bərkimə prosesi var və s. var. Ümumi baz elementləri var. Bəli. Həm də nəzərə almaq. Anlaqlıq var. Çox gözəl bir fənd idi Azərbaycan idmançısı. Əliyar Əliyev bel üzərindən atma fəndini tətbiq etdi. Bəli. Və indi isə parter vəziyyətində üstünlük qazanmağa çalışır. Bunun üçün sözsüz ki, indi ağrıdıcı fəndə keçmək lazımdır. Opa! İndi hakim də dərhal hər ehtimala qarşı irəli atıldı, amma hələ ki, fənd tətbiq olunmuyor. Çünki, bəli, o əks idmançı da çox gözəl mübarizə aparır. Səlim nəfəs, ana nəfəs. Ay, gəşək. Yəni, bu artıq tam Azərbaycan fənd tətbiq olunur. Gördüyünüz kimi çox gözəl Azərbaycan idmançısı necə bir fənd idi. Bəli. Peşəkar cəzasına fəndi tətbiq etdi. Bəli, qalib gəldi. Bəli, bəli. Əliyar Əliyev, yəqin ki, təbii ki, bu qələbələr bizi sevindirməyə bilməz. Mahir alpaqut ustalarından bəli, bəli. Çünki bizim alpaqutçular, Azərbaycan alpaqutları bu səviyyəyə, bəli. Çox gözəl fəndi idi, bəli. Gördüyünüz kimi. Azərbaycan idmançısı isə həll edici fəndi budur. Çox güclü də inad eləyir o qolun açılması ilə bağlı. İnad eləyir çox. Əliyar Əliyev qalib gəlir. Bəli. Hörmətli tamaşaçılar, bununla da biz alpaqut üzrə dünya çempionatından reportajımızı başa çatdırırıq. Rejissor Teyyub Məmmədov reportajı aparırdılar. Alpaqut Turan döyüş sənətinin müəllifi Qutsan Vasif Namazov və Fikrət Abduzəliyev.